Ay bana basçı kardeş. Güldü beyte basçı yarar sen ey. Her tərəf çəmən çiçəkdi. Bir tərəfdə çuban səsi, bir tərəfdə sazın səsi, bir tərəfdə neyin səsi, bir tərəfdə elin səsi bizi belə canlan elər. Bir şər kövründən keçdi. El çıxəndə yaylaqlara, sərin küləyə sədağlar. Hər baxanda yaylaqlara, qəlbim gəlir, yox, sazım gəlir, səsə dağlar. Yenə oxuyuq bütün bu ellərdə yaşayanlar xoşbaxt olsunlar. Ay, Cəbər qadan alım et. Gəzir o ulağında, sərin bulaq çaylarında, yazın axır aylarında bu dağlar, duman siskin basa dağlar. Nə gəlmirsiniz səsə dağlar, yenə oxuyaq dağlarda yaşayanlar xoşbaxt olsun. Ah.
Demir de qonaq gələndə səndən ilhamın alanda. Telli sazı mən çalanda yarım qulaq asa dağlar. Nə gəlib sən səsə dağlar.